Çox təəssüf ki, həqiqətən də Qarabağda, Ermənistanda bizi narahat eləyəcək çox ciddi proseslər gedir. Bəli, sizin də dediyiniz kimi hər gün təkrarlayırlar. Qarabağ problemi həll olub, ərazi bütövlüyü həll olunub, torpaqlarımız işğaldan azad olunub, amma bizim torpaqlarımız olan Xankəndində bir işğalçı rejim hələ də qalır və həmin o işğalçı rejimin başçısı Arayiq öz aləmində Daxili İşlər Naziri təyin eləyir özünün Quya bu qondarma qurumuna və orada açıq deyir ki, biz Azərbaycanın tərkibində daha qalmayacağıq. Bəs necə oldu? Bəs deyirdiniz ki, kapitulyasiyanı qəbul eləyiblər. Bu kapitulyasiyanı qəbul edənlər bizə meydan oxuyurlar ki. Bizim öz torpağımızda bizə meydan oxuyurlar ki. Və təkcə status məsələsi ilə meydan oxumayırlar. Bu günlərdə bizə qarşı əslində təhqir olacaq başqa bir addım atdılar. Azərbaycanın ayrılmaz parçası olan Xocalı rayonunun rayon mərkəzində erməni faşisti Türklüyə Azərbaycanlılara qarşı nifrəti ilə simvollaşmış Qaragin Nijdəyə abidə qoyuldu. Bu həmin Nijdədir ki, Yeravanda ona abidə qoyulmasına vaxtilə İlham Əliyev etiraz eləmişdi və Putinində iştirakı ilə toplantıda Ermənistanda bu faşizmin təbliğ olunmasından şikayətlənirdi. İndi həmin faşizmi Xocavənddə təbliğ edirlər. Sizin işğaldan azad edilmiş, ablandırdığınız torpaqlarımızda Nijliyə abidə qoyublar. Hansı Azərbaycan hökumətinin reaksiyası? Əgər o torpaqları biz azad etmişiksə, əgər o torpaqlarda Azərbaycanın ərazi bütövlüyü təmin olunubsa, necə ola bilər ki, cəmi bir neçə günün ərzində 1-ci Dünya Müharibəsindən sonra Zəngəzurda 30 Azərbaycanlı kəndini yandırmış Türklüyə nifrət saçan Türkə nifrət ideologiyasının banisi hesab olunan Hitler faşizminə xidmət eləyib Sovet İttifaqının belə yüzlərlə hərbi əsirini qülləyə düzmüş bu faşistin abidəsi Xoca Vənddə qoyulur. Kim nəzarət eləyir Xoca Vənddə? Xoca Vənddə biz Nəzarət elirisə. Oranı biz azad etmişiksə, nə gəzir Nizdənin orada abidəsi. Yox, əgər əslində olduğu kimi, bütün dünyanın görüb bildiyi kimi, Xocavənddə, Xankənddə, Xocalıda, Əskəranda, Ağdərədə hələ də erməni separatçılarının nəzarətindədirsə, erməni silahlı qüvvələrinin nəzarətindədirsə, onda bu xalqı aldatmağın nə mənası var ki, bütün ərazilərimiz işğaldan azad olunub? Azərbaycan hökuməti bununla bir izahat verməlidir. Amma təkcə bununla da məsələ bitmir. Bizi narahat edən başqa proseslər gedir. Ermənistanda bilirsiniz ki, artıq Rusiya pərəs böyük bir müxalifət birliyi yaranıb. Vazgen Manukyanın rəhbərlik elədiyi həmin bu müxalifət birliyi öz xarici siyasət doktrinasını qəbul edib. Və orada çox aydın şəkildə yazıblar ki, onların təbirincə Dağlıq Qaraqabax Respublikasının ərazi bütövlüyünü təmin etmək, yəni bunu bizim dilimizə və anlayışımıza çevirəndə Hadrutu və Şuşanı geri almaq onlar üçün milli vəzifə elan olunur və elan edirlər ki, hətta müharibə yolu ilə də olsa bunu edəcəyik. Əlbəttə ki, inşallah bizim ordumuz heç zaman imkan verməz ki, Belə bir hadisə olsun. Biz bütün torpaqlarımızı yəqin ki, bundan sonra qoruyarıq. Amma bu onu göstərmirmi ki, Ermənistan, Ermənlilər kapitulyasiya olmuyor, ağ bayraq qaldırmayıb. Onlar revanş haqqında düşünürlər. Və onlar revanş haqqında özbaşına düşünə bilməzlər. Onlara bu cürəti verənlər var. Baxın, həmin o Qaragin Nijdenin abidəsi haqqında danışdım. Xocavənddə qoyulub. Xocavənd kimin nəzarətindədir? Rusiyası sülh məramlılarının. Rusiya həmin Nijliyən nifrət eləyir, faşist kimi yanaşır. Amma bizi qıcıqlandırmaqdan ötrür. Bəlkə də bizə o mesajı çatdırmaqdan ötrür ki, sizi aldadırlar Azərbaycan xalqı. Qarabağ azad edilməyib. Qarabağda, o cümlədən onun bir parçası olan Xocaənddə görün kimlər iktidardadır ki, onlar Nijliyə burada abidə qoya bilirlər. Öz nəzarətlərində həmin o abidəni qoruyub saxlayırlar. Rusiya imkan verməsə, orada həmin o faşistə abidə qoyulmazdı. Deməli, Rusiya özü buna şərait yaradıb. Nəyə görə şərait yaradıb? Onlara ümid vermək istəyir. Baxın, bu günlərdə həmin bu Azərbaycanın qarşı işğalın başında durmuş əsas şəxslərdən biri Hocalı qatili Köçəryan nə açıqladı? Qarabağdakı sülməramlı qüvvələr həm də Qarabağın təminatçısıdır. Necə yəni Qarabağın təminatçısıdır. Fül məramlıdılar onlar, guya. İki tərəfin arasında qalmalydılar ki, döyüş olmasın. Onların elə bir mandatı yoxdur. Azərbaycan xalqı heç verməyib belə bir mandatı ki, onlar o ərazilərin təhlükəsizliyinin, oradakı erməni terrorçularının təhlükəsizliyinin, oradakı qondarma rejiminin təhlükəsizliyinin təminatçısı olsun. Kim verir bu mandatı? Nəyin əsasında Köçəryan belə danışır? Rusiyanın açıq dəstəklədiyi, bir mənalı şəkildə gələcək hökumət kimi gördüyü, Paşinyana rəqib kimi himaya elədiyi Vazgen Manukyan və onun komandası Rusiyadan o razılığı almadan necə Khadrut və Şuşanı qaytarmaqdan ötrü, hətta hərbi əməliyyatlara da biz hazır olacağı bəyanatını verə bilər? Azərbaycan xalqı ayıq olmalıydı. Bizim başımızın altına yastıq qoyub uyutmamaldılar. Çox təəssüf ki, Belə bir fürsət olsa da, amma biz müharibəni tam qələbə ilə başa çatdıra bilməmişik. Hərbi zəfərimiz olğa ola, cəmi 1-2 günlük ordumuzun işi qalmış bir məqamda Rusiya imkan vermədi. Hər gün bu həqiqət özünü bir daha boy göstərir qarşımızda. Bəli, Rusiya imkan vermədi ki, biz tam qalib olaq, Ermənistan tam məğlub olsun. Bax, onda olardı kapitulyasiya. Ona imkan vermədilər. İndi də revanş üçün şərait yaransın deyə həmin erməni separatçlarını Qarabağda ruhlandırırlar, onlara ürək verirlər. Arayıq hardan aldı bu cəsarəti ki? Bizim bir hərbi hissəmiz kifayət eləyər onun bütün o terrorçu dəstəsini oradan yığışdırmağa. Hardan aldı bu cəsarəti ki, indi Azərbaycana meydan oxuyur ki, Qarabağ heç vaxt Azərbaycanın tərkibində olmayacaq. Digərləri hardan aldı bu cəsarəti? Aydındır ki, bu işin arxasında duran bir güc var və o güc Bizim torpaqlarımızda möhkəmlənmiş həmin o Rusiyanın sülh məramlı adı altında yerləşdirdiyi hərbi bazadır əslində. O qüvvəyə istinad edib bizə meydan oxuyurlar. Ona görə biz də işimizi bilməliyik. Həm daxili siyasətimizdə, həm xarici siyasətimizdə, həm ordumuzun möhkəmləndirilməsi ilə bağlı işlərdə biz bilməliyik ki, bu işlər bitmir. Amma çox təəssüf ki, çox narahat edici məlumatlar gəlir. O cümlədən orduya münasibətlə bağlı Biz şəhid analarının başına gələnləri ayrıca danışdıq. Amma bu günlərdə aldığım başqa məlumatlar da insanı çox məyus eləyir. Çox dəhşətli hadisələrdir. Biz hamımız bilirik ki, artıq Qaraqabax qazilərindən biri özünə qəsd etdi, intihar etdi. Ondan əvvəl də, intihardan əvvəl də diqqətsizlikdən şikayətlənmişdi. Amma bu müsahibə çəkilməmişdən bir az əvvəl mənim xəbərim oldu, bir video yayılıb sosial şəbəkələrdə Orada 3 nəfər Qarabağ qazısı intihar etməyə çalışır. Onları polislər, başqa adamlar saxitləşdirilməyə çalışırlar ki, onlar intihar etməsinlər. Onlar şahidlənirlər ki, onlar ağır xəsarət alıblar. Amma o ağır xəsarət almalarına rəğmən onların hərbi biletinə bu yazılmır. Yazılmır ki, onlara sığorta pulu verilməsin. Onlara təqaüd verilməsin. Bax, bu birinci dəfə deyil. Nə qədər adam bundan şahidlənir. Qarabağ qazisinə belə münasibət yaraşır. Biz hələ savaş günlərində dəhşətə gəlmişdik ki, Lənkəran'a gətirilmiş bir şəhid yerli icra hakimiyyət tərəfinə şəhidliyi qezlədilmişdi ki, hansısa başqa biridir, səhv eləmirəmsə, avto qəza ilə bağlı izah olunsun onun ölümü, şəhid statusu verilməsin, sığorta pulu verilməsin, və sair və ilə başqa imtiyazlar olmasın. Belə şey olar mı? Necə baş verir bunlar? Bir dəfə bundan İlham Əliyevin xəbəri olmasın, 2 dəfə xəbəri olmasın. Niyə demir ki, Biz bu igidlərin qanı canı bahasına torpağımızı azad eləmişik. O igidlərə ömrümüz boyu borcluyuq. Nə onların özünün nə ailələrinin haqqını yiyə bilmərik. Niyə görə Azərbaycanlı qazi sağlamlığını, qolunu, qıçını, gözünü Qarabağ üçün itirmiş, vətən üçün itirmiş gənclərimiz canına qıymaldılar ki, onlara qiymət verilmir? Niyə görə neçə gündür Azərbaycan ictimaiyyəti narahattır ki, ön xəttdə xidmət ediyən əsgər və zabitlərimizin maaşları azaldılıb. Maliyyə Nazirliyi açıqlama verdi. Bu barədə keçən həftə mən danışmışdım. Torpaq Maliyyə Nazirliyinin açıqlaması ilə tanış oldum ki, dəqiqləşdirmə aparılır. Amma artıq faktlar var. Dəqiqləşdirmə olun nə olacaq ki, həmin hərbi hissələr bilmirsiz ki, kimlərdir ön cəfədə xidmət edənlər. Nə qədər vaxt getməli olduğunu dəqiqləşdirməkdən ötrürəm. Həm də bu adamların sayı arta bilər. Azalmadı ki, ön cəpədə nə olsun ki İlham Əliyev deyib təmas xətti yoxdur var axı Həmin o bax o təmas xəttindəki o biz görürük ürəyimiz parça parça olur soyuqda qarın içində o sökülmüş çadırlarda xidmət ediyən insanlar var o insanların maşını necə azaltmaq olar Bax belə həssas məsələlərlə bağlı Azərbaycan hakimiyyəti qətiyan Səhlənkarlığa yol verməməldi, diqqətsizliyə yol verməməldi. Qətiyyən bu işi bitmiş saymaq olmaz. Ordudakı təlim yenidən yüksək səviyyədə davam etməlidir. Ordunun silahlandırılması, ölkənin daxilində və xariciində aparılan siyasət hər şey ona yönəldilməlidir ki, çox təəssüf ki, düşmən axıra qədər məğlub edilməyib, təslim olmayıb. Düşmən revanş haqqında düşünür və biz də öz siyasətimizi O revanşın baş tutmaması üçün hazırlıqlara yönəltməliyik.